Şəmkir rayon icra hakimiyyətində hüquq mühafizə orqanları tərəfindən əməliyyat keçirilib. Əməliyyat nəticəsində icra başçısının birinci müavini, hazırki təhsil şöbəsinin müdiri Qüdrət Əliyev, baş memar İlqar Quliyev, şəhər icra nümayəndəsi Pərviz İbrahimov və mənzil kommunal istismar idarəsinin rəisi Teymur Hacıyev saxlanılıb. Bundan başqa Şəmkir rayon icra hakimiyyətinin başçısı Alim Paşa Məmmədovun da saxlanıldığı bildirilir. Onun bugün Bakıya gətirildiyi və Dövlət Təhlükəsizlik Xidmətinin inzibati binasında dindirildiyi bildirilir. Neftçala rayon Mərkəzi Xəstəxanasının direktoru Quliyev Elman Mətləboğlu barədə cinayət işi başlanılıb. Aparılmış istintak zamanı Quliyevin 2020-ci il ərzində müxtəlif vaxtlarda xəstəxanaya stasionar müalicəyə koronavirus infeksiyasına yoluxmuş, xəstə qəbul olunmadığı halda həmin xəstəxanada işləyən qeyri-tibb və digər işçilərə müddətli əlavənin ödənilməsi ilə bağlı hesablama cədvəli barədə məlumatları hazırlayıb, müvafiq sənədləri imzalayıb, möhürlə təsdiqlədikdən sonra qeyd edilən işçilərə bank vasitəsilə ümumilikdə 25 min manat məbləğində müddətli əlavənin ödənilməsi təmin edib. Onun barəsində başqa yerə getməmək haqqında iltizam qəti imkan tədbiri seçilib. Vətən müharibəsində yara alıb 6 ay komada qalan və ötən gün şəhid olan hərbi qulluqçu Hüseyn Xəlilov bugün doğulduğu Nardaran qəsəbəsində torpağa tapşırılıb. Şəhidin nəşi əvvəlcə Nardaran qəsəbəsindəki evinə aparılıb və şəhidlə vida mərasimi keçirilib. Mərasimdə şəhidin yaxınları ilə yanaşı Sabunçu rayon icra hakimiyyətinin rəhbərliyi və ictimai nümayəndələr də iştirak edib. Qeyd edək ki, Hüseyn Rasimoğlu Xəlilov Bakının Sabunçu rayonunun Nardaran qəsəbəsində doğulub. O, Şuşa uğrunda gedən döyüşlərdə ağır yaralanaraq komaya düşüb. Ötən gün 6 ay komada qaldığı xəstəxanada vəfat edib. Daxili İşlər Nazirliyinin Baş Mühafizə İdarəsinin Gəncə Şəhər Regional Mühafizə İdarəsinin əməkdaşları xidməti ərazidə yerləşən mağazaların birindən oğurluq edən şəxsləri iş başında saxlayıblar. Əvvəllər məhkum olmuş Gəncə Şəhər sakini Orxan Abbasov və Zərdab rayon sakini Əli Vəliyev gecə saatlarında şəhər ərazisində yerləşən mağazaların birinə qanunsuz daxil olaraq oradan oğurluq etməyə cəhd ediblər. Lakin onların bu əməlinin qarşısı həmin ərazidə xidmət aparan Gəncə Şəhər Regional Mühafizə İdarəsinin əməkdaşları tərəfindən alınıb və həmin şəxslər oğurluq edərkən yaxalanaraq istifadə etdikləri maddi sübutlarla birlikdə Gəncə Şəhər Baş Polis İdarəsinin Kəpəz rayon polis idarəsinə təqdim edilib. Araşdırmalar zamanı Orxan Abbasovun əvvəllər eyni mağazadan bir neçə dəfə də oğurluq etməsi müəyyən edilib. Şüşəsini qırdım, girə bilmədim. Da kamerasını qırdım birinci, atdım qırağa, o zapravka tərəfdə yerə. Sonra da şüşəsini qırdım, mühafizə polisi gəldi, saxladı. İki şübhəli şəxs qismində yəni tutulubsuz da. Bakı şəhərində işlədiyimiz restoran ortamda tanış olmuşuq. Dünən gecə planlaşdırdıq, gəldik Gəncə şəhərinə. Oba market nəzərdə tutub gəlmişdik. Mən 100-150 metrə qıraqda görsəlim, tutub da olsam oba marketin kirləsini göstərdim. Gəncə Regional Mühafizə İdarəsinin əməkdaşlarının operativliyi nəticəsində cinayət hadisəsini törətməkdə şübhəli bilinən Gəncə şəhər sakini Orxan Abbasov və Zərdab rayon sakini Əli Vəliyev təqib olunaraq saxlanılır. Onların digər analoji cinayətlərinin də törətməsi ehtimal olunduğundan faktla bağlı istintaq əməliyyat tədbirləri davam etdirilir. Cənub Ərazi Baş Gömrük İdarəsinin Astara Gömrük Postunda Azərbaycan ərazisindən tranzit keçməklə İrandan Rusiya mebel yük aparan Rusiya vətəndaşının idarə etdiyi yük avtomobili saxlanılıb və gömrük yoxlaması tətbiq edilib. Kinoloji xidmət iti xüsusi işarələrlə avtomobilin qoşqusuna reaksiya verdiyindən maşın stasioner rentgen qurğusundan keçirilib. Bu zaman şübhəli cizgilər müşahidə edildiyindən həmin nəqliyyat vasitəsi əsaslı yoxlanılıb və yük boşaldılıb. Divan və kreslolarda gömrük nəzarətindən gizlədilmiş 72 ədəd şəffaf telefon paketdə qablaşdırılmış bağlamalar aşkarlanıb. Bağlamalara 43 kiloqram 491 qram həşişin yerləşdirildiyi məlum olub. Faktla bağlı araşdırmalar aparılır. Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində naməlum şəraitdə baş vermiş quldurluq hadisəsini törədən şəxslərin kimliyi məlum olub.
polis şöbəsinə rayonun Əli Yaqublu kənd sakini olan bir qadının və onun yetkinlik yaşına çatmayan oğlunun müxtəlif bıçaq xəsarətləri ilə Şəmkir rayon mərkəzi xəstəxanasına yerləşdirilmələri barədə məlumat daxil olub. Polis əməkdaşları hadisə yerinə gələrək müvafiq araşdırmalar aparıb və hadisəni törətməkdə şübhəli bilinən rayon sakinləri, əvvəllər bir neçə dəfə məhkum olunmuş Amil Sadıqov və Müsahib Miskinli saxlanılıblar. Aparılan istintaq əməliyyat tədbirləri nəticəsində tutulanların zərər çəkən şəxsin evinə daxil olmaları və oradan nəqd pul, qızıl zinət əşyalarını götürmələri barədə əvvəlcədən razılığa gəlmələri məlum olub. Şübhəli şəxslər istintaqa təhvil verilib. Faktla bağlı araşdırmalar davam etdirilir.